bir həftə arzuluyorum sizin hər birinizə, özümə də gözəl, uğurlu bir həftə, ruzi, bərəkətli, huzurlu bir həftə olsun hər birimiz üçün. İskinlər tapılsın. Gürcistandan gələnlər var idi, buradadılar mı? Gürcistandan gələn var mı? Qazaxıstandan, hə, Gürcistandan siz gəlmişsiniz, Qazaxıstandan gələn var. Dünən sən axtaranda heç vaxt tapıb sizə yaxınlaşa bilmədim. Vaxt tapıb yaxınlaşa bilmədim. Ona görə də bugün dəvət etmişəm bir çox bizim dünən sən axtaranda uzaqdan gələn, amma vaxt tapıb söz verə bilmədiyim insanlar var. Ona görə bugün sizə yaxınlaşacağım, rahat olasınız. Çox təşəkkür edirəm ki, inanırsınız, gəlirsiniz, ümid yeri kimi baxırsınız və təbii ki, itkinlərinizə də elə sən axtarıramda qovuşursunuz. Baxdınız mı gəlməyənlər, bizə danışa gələnlər? Baxdınız mı sən axtarırama? Necə idi, yaxşı idi, xoşunuza gəldi? Çox təşəkkür edirəm. Hə, əziz tamaşaçılar, bugün bir xanım var burada, Ruhəngiz xanım. Ruhəngiz xanım iddia edir ki, mənim övladımı illər öncə doğum evində dəyişdiriblər, hə? İllər öncə, 2002-ci ildə uşaq bizə veriləndə gördük ki, yeni doğulmuşa oxşamır. Amma o vaxtı heç ağlımıza gəlməzdik ki, belə bir iş ola. Amma illər keçəndən sonra eşitdik ki, belə bir hadisə baş verib. Belə bir hadisə baş verib. Haradan eşitdiniz bunu? Bir nəfər adını çəkilməyini istəməyən bir nəfər dedi ki... O adını çəkmədiyiniz şəxs xəstəxanada mı işləyirdi yoxsa? Bəli, bəli, xəstəxanada işləyirmiş. Bu hadisənin şahidi olub ki, bir nəfər qadının uşağı olub ölürmüş. Öz xəstə uşağım mənim uşağımla dəyişib, sonra da uşağı gətirib xəstəxananın qarşısına atıb gedib. Oradan qaraçımı götürübdü, yoxsa xəstəxananın içiləri mi götürübdü, yoxsa yolla keçən mi götürüb, bilinmir ki, mənim uşağımı kim götürüb. Hadisəni olanları, sizə indi danışdığınız bu sir ki var, onu deyən şəxs qadındırmı, kişidirmi? Qadındır. O, lazım olsa efirə çıxa bilərmi? Adını çəkilmək istəmir, xoş qədər. Amma hadisəni xoş qədər. Hadisəni şahidi olubdur. Özü şahidi olub ki, belə bir iş olubdur. Bunu da o vaxtı deməyibdi. Bir il bundan əvvəl biz eşitdik. Biz yəni bura gələsiydi sən axtarama. Sonra biz ümidi gördük burada efirdə. Bildik ki, qaraçı belə bir uşağa qaçırdı. Fikirləşdik ki, bizim uşaq ola bilər bu uşaq. Çünki ilidir, ayıdır. Sizin uşağınızı xəstəxanadan götürüb bir ailə götürsün. O, niyə qaraçıya götürüb verib sizin uşağınızı? Bilmirəm. Həyat yoldaşınız da buradadır. Bəli. Siz də bu deyilənlərə inanırsınız. Bəli, bəli. Çünki o hadisə olandan 3 gün, 4 gün sonra mən bu eşitdim ki, belə bir uşağı gətirib atıblar balinsanın həyatına. Çünki aparılıbdı evdə, nəsə bir qəza keçirdibdi. Uşaq? Uşağın, aparan insanın yoldaşı. Mən dedim, yəni belə bir şey olarmı? Aradan illər keçdi, bir il olmaz. Həmin sözü mən başqa bir adamdan işitdim. Yəni uşağı dəyişdiriblər, aparıbdılar evə, həmən ailə qəza keçiribdi, ondan sonra uşağı gətirib atıblar, uşağı deməli xəstəxananın qarşısında. Bəli, bəli. Onu mən, demək, bu hadisə, aradasa heç bir həftə çəkmədi. O, bizə verildi uşaq, öldü, biz bastırdıq. Aradan heç bir həftə çəkmədim, mən bu sözü eşitdim. Dedim, yəni belə bir iş olarmı? Amma bunu keçən il bir il olar, olmaz. Siz olmaz. Yenə də bu həmin söhbəti mən bir bambaşqa adamdan eşitdim ki, yəni o vaxtı belə olubdu, aparıblar evə, təzindən yətirib balinsanın həyatına düşürdüblər, qoyublar, çıxıb gediblər. Siz də deyirsiniz ki, ümid həmən uşaq ola bilər? Əlbəttə, hər şey olar. Ruhəngiz xanım. Eynidir. Ruhəngiz xanım. Bəli. Nədən elə gəldi ki, sizə ki, o ümid? Mənim sözü eşidəndən həmişə yolda, maşında, məktəbdə həmişə gözüm o uşağı axtarıb, xoş qədəm xanım. Amma ürəyim bu qədər sızlamamışdı. O uşağı efirdə görəndə elə hiss elədim ki, o mənim övladımdır. Həm uşaqlarıma oxşuyur. Var mı ümidin görüntüləri burada? Əgər varsa, şahin, biz onu da izləyə bilərik.
Yani ikili ekranda verebilirsiniz o görüntüleri. Analar hissedir. Analar hissedir. Taftığım həsrətim idi xoş qədəm tanım. Mənim övladım çox gec olur 9 ildən sonra. Ondan sonra da uşaqlarınız oldu təbii ki. İndi neçə uşağınız var? 2. Amma yenə də odur istədiyiniz. Və o ümiddür deyirsiniz. Buyurun studiyaya. Ruhengiz Hanım deyir ki, mənim evladım ümid ola bilər. Nigar Hanım əgər bizi eşidirsə, ümid yeri uşaq evinin sığınacağının rəhbəri Nigar Hanım bizi eşidirsə, çox xahiş edirəm ki, ümidi göndərsin bizə danışa. Çünki Ruhengiz Hanım, mikrofonu götürün. Sizden artık derecede xahiş edirim. Ümidi çağırın bura, araştırın. Eğer benim uşağımdırsa, ben uşağıma qovuşum. Çok xahiş edirim. Nigar Hanım'la əlaqə qurun, əlaqə saxlayın. Mümkünsə ümidi göndərsin. İnşallah. İnşallah ki, düşündüyünüz kimidir Ruhengiz Hanım. Və Güldanənin anası buradadır. Bugün çox maraqlı efir olacaq, əziz tamaşaçılar. Hər zaman olduğu kimi bizim qonaqlarımız var bugünkü verilişimizdə. Rövşən Rəsulov, jurnalist, publisist, xoş gəlmişsiniz. Mir Rəşidə Kazımi, şərqşünas, ilahiyyatçı, xoş gəlmişsiniz. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva, xoş gəlmişsiniz. Zanid Əliyev, xalq artisti, professor, xoş gəlmişsiniz. Narınç Rüstəmova, Narınç Psixologiya Mərkəzinin kliniki psixologi, eyni zamanda Narınç Psixologiya Mərkəzinin rəhbəri, xoş gəlmişsiniz. Sənan İbrahimov, filologiya elmləri doktoru, professor, yazıcı, dramatur, xoş gəlmişsiniz. Bugün çox maraqlı bir efir olacaq. Ümid Ruhengiz xanımın oğludur mu? Bir az sonra inşallah Nigar xanım ümidi bura göndərəcək. Amma Əsəmaşıqlar kanalı dəyişməyin. Ailənizin kanalında qalın, çünki indi reklamlar ayrılır. Ruhengiz Hanım, mikrofonu götürün. Bu hadisə neçənci ildə olmuşdu? Xoş gələm, tam 2002-ci ildə, üzr istəyirəm hamıda. 9 ildən sonra mənim uşağım dünyaya gəldi. Heç ağlımıza da gəlməzdi ki, belə bir iş olar. Mən heç özümdə deyildim. Heç özümü yaxşı hiss eləmirdim. Bir cədənə uşağı maşında evə gətirəndə üzünü xatırlayıram. Uşaq heç təzə doğulmuş uşağı oxşamırdı. Yəni, təzə doğulmuş uşağı oxşamırdı deyəndə nəyi nəzərdə? Xoş gədəm xanım, yenə üzr istəyirəm. Ondan sonra mənim 2 dənə övladım oldu. Uşağın üzü təzə doğulanda qırmızı olar, gözdə şişkinlik olar. Gözü o qədər də aydın baxmaz. Uşağın gözü çox aydın baxır düzmə. Belə telləri dəndə gözünün üstünə düşürdü. Uşağa gətdik, bir dəfə səsin çıxartmadı. Bir gecə qaldı, uşaq öldü. Yəni, səsi ağlamadı, eləmədi, sakitcə baxır uşaq yəni. Sakitcə göz üzümə baxırdı. Aha. Uşaq öldü. Öləndən sonra heç... apardı, pastırdı. Sonra illər keçdi. İllər keçdi, bir il bundan əvvəl... eşitdik ki, belə bir hadisə baş verirdi. Bizim uşağımızı xəstəxanada... bir qadının uşağı olub ölürmüş. Öz xəstə uşağını, mənim sağlam uşağımı yerinə qoydu. Necə baş verə bilər xəstəxanada ki, xəstə uşağını sizin sağlam uşağınızın yerinə qoyub və götürsünlər? O
orada işleyen bir nefer... Bir saniye Narınç Hanım, aha, buyurun. Bunların şahidi olubdu. Orada işleyen biri. Bir nefer. O şəxs, hemen orada çalışan şəxs sizi tanıyırdı mı? Bizim bir yaxın adamı tanıyırdı. Bilib ki, biz ona qohumuq. Deyib ki, onlara xəbər ver ki, yəni o vaxt ölən uşaq onların uşaq olmayıb. Bəlkə həmən adam yalan deyir. Siz niyə ona inanmağı qarşınıza məqsəd qoymuşsunuz? Belə bir söz olandan sonra mənim yoldaşım xatırladı ki, həmin uşaq ölənmən bir həftə, 10 gün belə keçmiş, bir yerdə oturub çay içirmiş. Deyiblər ki, xəstəxananın qarşısına gətirib bir uşaq atıblar. Deyiblər ki, uşağın əyağı ailəsinə düşməyibdir. Ona görə gətirib atıblar bura. Biz xatırladıq, sonra mənim ağlıma gəldi ki, axı bu uşaq elə həqiqətən mənə verilən uşaq heç təzə doğulmuş deyildi. Məsələn, bax, siz deyirsiniz, o bir nəfər ki, danışıb bu hadisəni. O deyibdi ki, bu uşaq kimin imiş, deyibmi? Görsə həmin adamla. Uşaq kimin imiş? Hə, sizin adınızı deyibdi. Bu uşaq Ayazman Ruhengiz'in... Taqdınız o xanımı, danışdınız o qadınla. Xeyr, o adamı tapa bilmədik. O adamın adını vermir həmin adam bizə. Bu həqiqətdə biraz uyğundur, bilirsiniz niyə? Çünki uşaq anadan olandan sonra onu gətirirlər ana ilə, ana onu yedizdirir. Nə oldu siz elə xəstəxanadan çıxanda, mən istəyirəm, istəyirəm uşağınız tapılsın, başa düşürsünüz. Amma onu elə demək lazımdır ki, yəni inandırıcı olsun. Şəfqət xanım. Bu uşağı gətirib sizə verirlər, siz onu yedizdirməlisiniz. Şəfqət xanım. Və çıxanda siz görmədiniz ki, sizə ayrı uşaq verir. Şəfqət xanım, ya sizin bəzi məqamları burada efirdə tamaşaçıların qarşısında açıqlaya bilmirəm. Çox-çox üzr istəyirəm. Məni, uşağı mənə vermədilər. Yəni, o məqsədlə bilmədilər. Bəs necə ki, bu sizin uşaq xəstəliyi var idi, bəlkə küvəzdə idi, bəlkə nəzarət altında idi. Mənə qarşılığında bir damcı bal verdilər. Dedilər ki, uşağın dilinin üstünə yaxarsan. Sarılığı var imiş də, sarılıq dediyimiz bir günü insəyir. Heç bu uşağı mənə yaxın gətirmədilər. Siz soruşmadınız ki, mənim uşağımı niyə vermirsiniz, mən onu deməli yedizdirim. Bütün axı analara verirlər uşaqları. Xeyr, Şəfqət xanım. Niyə soruşmadınız? Heç vermədilər. Heç məni xəstəxanada bir gün belə saxlamadılar. Bax, yoldaşım təsdiq eləyə bilir. Yaxşı, deyirsiniz ki, o adam deyir ki, deməli xəstəxanada belə bir məsələ olub, sizin uşağınızı deməli dəyişiblər. Bəs onda uşaq məsələsi deyil bu. Artıq siz bunu eşitmişsiniz. Niyə siz müvafiq hüquq mühafizə orqanlarına müraciət edəməzsiniz ki? Bax, bu adam deyir ki, bizim uşağımız deyil. Eşidən kimi mən qəyyumluq şöbəsinə xəbərdarlıq elədim. Bir ildir mən qəyyumluq şöbəsinə... Hüquq mühafizə orqanlarına da. Yox, hüquqa yox. Onlar dedilər ki, biz özümüz araşdıracaq. Mən qəyyumluq şöbəsinə bir il bundan əvvəl eşidən kimi yoldaşımla getdim, ərzə verdim. Yaxşı, bax, o qadın ki var, sizin qohumunuza deyib bu sözləri. O qadın, yəni, efirə çıxmasa da mənimlə görüşmək istəyir, çünki mənim ona suallarım var. Hətta əgər o qadın bizə baxırsa, adı çəkilməməmək şərti ilə efirə də qoşula bilər. Əgər baxırsa, yəni, adını söz verir ki, adı çəkilməyəcək, anonimlik qorunacaq. Xoş qədəm. Niyə bəs... Onu danışmamışam. Niyə bəs ümid? Nə hiss etdiniz? Biraz öncə mən o sualı verdim sizə. Xoş gələn xanım, bizə yaxında internet məktəbi var. Mən həmişə oradan keçəndə, orada olanda uşaqlara baxıram. Yolla gedəndə belə, avtobusda, harada olursa olsun həmişə gözüm o uşağı axtarır. Bir ildir mən bu hissinə yaşayıram. Amma ümidi gördüyüm kimi içimdə bir his... Ümidi görəndən elə bilirəm ki, o uşaq mənim övladımdır. Mən uşağın qaraçı ailəsinə verilməsinə də inanmıram, xanım. Ona görə ki, əgər o uşaq verilirdisə, kim uşaq həsrətində uşağı olmasını istəyirdisə, o, deməli, ailə, necə demək, yoxlanır, bu, hər şey yoxlanır, sonra verilir uşaq. Bu, ikinci də qaraçı ailəsinin nə ehtiyacı var idi ki, gəlsin həstəxanada, uşağı olmur deyə, nə sizin uşağı istəsin? Şəfqə xanım. Biz tərəf Bərdə, Yevla zonası bir-birinə yaxındır. Orada qaraçılar daha çox olur. Mən də fikirləşdim ki, bəlkə uşağı həmin ana gətirib xəstəxananın qarşısına qoyub, təsadüfən qaraçı götürür. Yox, o da ola bilər və sadəcə olaraq, əgər o qadın sizə dedisə ki,
Uşaq gətirilib xəstəxananın qarşısına atılıb. Deməli, xəstəxanada hər kəsin xəbəri olubdur ki, uşaq gətirilib xəstəxanaya qarşısına atılıbdır. Uşaq verilməlidir uşaq evinə. Anında uşağı götürüb uşaq evinə verirlər. Necə qaraçıya verə bilərlər və ya bir kimsəyə verə bilərlər? O sadəcə öz düşüncəsidir. Bir şey vurğulamaq istəyirəm. Ümumiyyətlə, belə bir yas keçirmiş insanlar, bax, biz özümüz də çətin uşaqlarla işləyirik. Hər bir valideyn bəzən bir ümid eləyir ki, bəlkə uşağım bu deyildi, orada dəyişdiriblər, mənim hansısa bir düşmanım nəsə edib və yasdan çıxıb xanım və görünür ki, psixoloji olaraq heç yasdan da çıxamayıb illərdir və ona özünü inandırır, görürsünüz hadisələr arasında... Yox, xanımın psixoloji durumu normaldır yəni. Yox, yas dönəmində, yas dönəmi dediyimiz dəstək var ki, yəni xanım hadisən bir mif yaradıb özü üçün və ailəsinə də artıq bunu inandırmağa başlayır. Həyat yoldaşına. Siz həmən şəxs gələnə qədər düşünürdünüz ki, o xəstəxanada işləyən mikrofona. Ürəyim sızdırdı, amma fikirləşdim ki, Allahın qisməti. O öldü, sonra Allah yenə payımı verdi. Yəni o xanım gəlib sizə bu həqiqətmi deyək, yalanmı deyək, hər nə isə də hələlik fakt odur ki, o xanım gəlib sizə bunu açıqlayıbdır. O sirri açıqlayana qədər siz deyirdiniz ki, mənim uşağım ölməyibdir, dəyişdirilibdir. Xeyr. Bəs axı evə gedəndə siz gördünüz ki, bu uşaq sizin uşaq deyil. Niyə xəstəxanaya müraciət eləmədiniz ki, bu mənim uşağım deyil? O vaxt ağlama gəlmədi axı Şəfqə xanım. Necə yəni ağlama gəlməz? Alır mı? Siz, özür istəyirəm, o məzar yerindən oradan hansısa bir DNK götürüb, DNK analizi götürüb yoxlatmaq mümkündür mü? Yəni, ilki zamanda hər şey mümkündür. Ən azından, biz o DNK-nı götürüb yoxlatdıra bilərik. Ən azından hansısa bir nəticəyə gələ bilərik. Bəli, yeri də bilinir, məzar budur. Həmin uşağın məzarı yeri. Yəni, bu ürəkdə qalan suala cavab ola bilər haradasa. Bir ildir mənə işli bir şeylifdir. Bir ildir mənə işli bir şey, Narıç xanım. Həmin vaxtı da biz getdik qəyyumluq şöbəsinə ərzə verdik ki, taqqa. Qəyyumluq şöbəsində qabaq yox mühadisə orqanına gedəcəkdiniz. Sonra gedəcəkdiniz, çox gözəldir Rövşən müəllim. Anında müraciət eləyib sonra DNA testinin götürülməsi üçün. Mənim uşağımı götürüb kimsə mənə deyirlər və mən gedib onun yaxasına yapışıb demirəm ki, mənə deyicinə, mənim uşağım haradadır. Demişəm, Narıç xanım, dəfələrlə demişəm. Gedərdim polisə şikayət eləyib, onu çağırdırar. Necə demişsiniz ki, adını açıqlamaqdan qorxursunuz? Deməli, deməmişsiniz. Deməmiş, hadisə olmuyor, xanım. Əgər siz demiş olsaydınız, hüquq mühafizə orqanlarına həmin adamın adını versəydiniz, bu məsələ çözüləcəkdir. Siz verməmişsiniz. Polisə deməmişəm, həmin adamın... O xanım ki, var, sizə gəlib deyən, onun telefon nömrəsi var mı sizdə, əlaqə nömrəsi? Xayş edirəm, çıxın bizim əməkdaşlarımıza verin, amma xanım söndürməsin. Eşidir, indi canlı yayımda gedir bu fikirlər. Xayş edirəm, telefonu söndürməyin. Və sizə söz verirəm ki, anonimlik qorunacaqdır. Sadəcə bizim burada bircə məqsədimiz var ki, Ruhəngiz xanım, əgər belə bir hadisə ilə üz-üzə gəlibsə, həqiqətən də o uşaq götürülüb bir başqa xanıma verilibsə, başqası uşaqlar dəyişik düşübsə, belə deyək, biz bu xanıma yardım etmək istəyirik. Ona görə bizim əməkdaşlarımızla danışın. Ruhəngiz xanım, çıxın və ümidlə bağlı. Mən Nigar xanıma burada müraciət etmişdim. Şahin, Nigar xanım ümidi göndərdimi ya gəlirmi? Bir nə artıq ümid də gələcəkdir. Mən Nigar xanıma burdan təşəkkür edirəm ki, bizim səsimizə səs verdi və Güldanənin anası. Güldanə 11 aydır ki, tamaşaçılar axtarılır. 11 aydır Qubada, Mart ayında gəlir xalasının evinə. Tağıyeva Güldanə Vaqif qızı. Ondan bir neçə gün sonra isə Güldanə, 9-cu sinif şagirdi, 25 yaşlı oğlana nişanlı 9-cu sinif şagirdi yoxa çıxır, məktəbə gedir. Güldanə ilə bağlı çoxlu zənglər gəlibdir, araşdırmalarımız gedir. Və mən açıq deyəcəm, bunu elan eləmək istəyirəm. Bir, yarı bayarıdır, yarısı deyir ki, Güldanə intihar edibdir. Yarı insanlar sizin eşitdiyiniz kimi Güldanənin başqa bir oğlana qoşulub qaçması ilə bağlı danışır. Halbuki bu xəbəri siz eşitmişsiniz. Tağıyeva Güldanə Vaqif qızı axtarılır. Axtarışlarımızı bir-bir, xahiş edirəm Şahin itkinlərlə bağlı məlumat verək.
Şahbazov İdrak Gülhüseynoğlu Moskvada yoxa çıxıbdı. Rusiyada bizi izleyen tamaşaçılar diqqətlə baxın, xüsusilə də Moskvada. Şahbazov İdrak Gülhüseynoğlu ilə bağlı xəbəriniz varsa bizimlə əlaqə saxlayın. Verdiyeva Humay Səhrəddin qızı buradadır mı anası? Buradadır anası. Söz verəcəm sizə. Raya xan burada oturub. Verdiyeva Humay Səhrəddin qızı İbrahimov Fərzəli Həsənoğlu Yevlağa istirahət adı ilə, gəzmək adı ilə hər gün xanımı burada otururdu. Bugün yoxdur. Cəfərova Səidə Fərhad qızı axtarılır. Əliyev Xəlil Əli oğlu axtarılır. Həsənov Elşad İqbal oğlu axtarılır. Rəsulov Araz Qismət oğlu axtarılır. Muradov Fikrət Şahabbas oğlu Türkiyədə itkin düşübdür. Ağayeva Təranə Polat qızı axtarılır. İsayeva Nişanə Abbas qızı yenə o da Türkiyədə axtarılır. Türkiyədə bizim Nişanə ilə bağlı axtarışlarımız davam edir inşallah. O da Ayten kimi öz yaxınlarına qovuşar. Tağıyeva Güldanə Vagif qızı onun şəkilinə çox diqqətlə baxılmasını istəyirəm. Raya xanımın qızı. Raya xanım. Mən Məmmədova Raya Şəmkirayına gəlmişəm. Şəkli ekrana gəlsin Şahin. Raya xanımın qızının şəkli ekrana gəlsin. Qızım verdiyim Huma Seyrədin qızını axtardı. 2009-da aprel ayında. Bakıya gelip işlemeye hazırlandım. Bakıdan ne işle çalışmak için gelmişti? Geri gidip orada işleyeceğim. Uşaklarım... Ne işleyecektin? Ne? Ne işleyecektin? İş tapacağım dedi özüme işleyeceğim. İş tapmamak için yanına gelmişti Bakıya? Öyle işlemeye adına çıkar. İşlemeye adıyla Bakıya ben bir gelsem harada yaşayırsınız? Dedi, siz hansı rayonda yaşayırsınız? Şəmkir rayonu. Şəmkir rayonuna gələndə mən orada bir adam tapmalıyam ki da mənə kömək eləsin, mənim əlimdən tutsun. Heç olmasa mən özümə bir şərait qurana qədər dəstək versin, elə deyilmi? Yəni birdən-birə Humay tanımadığı ilk dəfə olduğu Bakıya gəlir. Çalışmağa gəlir. Kimiyim? Yarım ay sonra uşaqlar da yoldaş apar. Ondan sonra xəbərimiz yox. Bu yoldaşından ayrılmışdır Bakıya. Ayrılmışdır. Uşaq kimin yanındaydı? Uşaq bizim yanımızdaydı. Necə oldu ki həyat yoldaşı gəlib aldı uşaqlar əlinizdən? Özü Verdiyeva Humay Səhrəddin qızı axtarılır. 2009-cu ildə Bakıya işləmək adı ilə gəlib əziz tamaşaçılar. Humay ilə bağlı hər hansı bir məlumatınız varsa bizimlə əlaqə saxlayın. Qazaxıstandan gələn var. Xoş gəlmisiniz. Kim axtarırsınız? Allah verdiyev İhtibar Zülfüqar. Kimdir o? Qardaşım. Hara gedibdi Zülfüqar? Allah verdiyev İhtibar Zülfüqar. İhtibar, özür istəyirəm. Tuliyə gedib ondan xəbər yox, 92-ci ildə. 1992-ci ildə. Bu şəkil deyəsən bizdə əməkdaşlarımız da yoxdur. Çünki dünən sən axtarırma gəlmişdi. Qazaxıstandan gəlib deyə əziz tamaşaçılar, bugün də istədim burada olsun. Təbii ki, bizi Rusiyanın bütün nöqtələrində izləyirlər. Buradan bizi izləyən Rusiyada, Qazaxıstanda, Türkiyədə, hər yerdə, dünyanın hər yerində izləyən tamaşaçılarımızı salamlayıram. Və adın soyadın deyək. Allah verdiyev İhtibar Zülfüqarovla. Etibarla bağlı hər hansı bir məlumatı olan şəxs varsa qaynar xəttimizi görürsünüz. Bizimlə əlaqə saxlayın. Tuluya gedibdi deyirsiniz. Qazaxıstandan 1992-ci ildə. Qazaxıstanda yaşayıram. Etibar haradan gedib? Ucardan. Ucardan 1992-ci ildə Tuluya gedib. Tuluya gedib ondan xəbəri yox. 8 il bundan qabağa Jidiniyə verdim xəbər çıxmadı. 2015-ci ildə sizə müraciət etdim. Aydındır. Etibarla bağlı hər hansı bir məlumatınız varsa bizimlə əlaqə saxlayın. Gürcüstandan gələn var bura. Zəhmət olmasa biraz sizi bura yaxına çağıracağım mən. Çünki ora biraz
Gürcistan'dan gelmişsiniz. Kimi aktarırsınız? Kardeşimi aktarırım. Taşdemirov Hafiz Müseyib oğlu. 1996 ildə Moskvaya albiyyə gedib. 1997 ildə Ukraynalı qızla Ukraynaya gedib. Elə ondan sonra da bir məlumatınız olmayıb. Adın soyadın deyə? Taşdemirov Hafiz Müseyib oğlu. Ukraynada itkin şübəsiz tamaşaçılar. Şəkili bizim əməkdaşlarımızdan xahiş edək. Deməli, Araz... Hafiz Müseyib oğlu. Bəli. Ukraynada bizi izləyənlər var. Bu şəxslə bağlı hər hansı bir məlumatınız varsa, bizimlə əlaqə saxlayın. Mən daha çox istəyirəm ki, bizim sənaqlarımda siz uzaqdan gəldiyinizə görə, uzaqdan gəldiyinizə görə bugün dəvət edin. Amma sənaqlarımda mütləq gəlin iştirak edin. Bizə danışda daha çox yaxın itkilərdə, amma sənaqlarımda axtarışlar gedir. Böyük bir komanda var, bunları nəzərdə alın. Vəliyevə Mihbarə Badirdir. Mihbarə xan kimi axtarırsınız? Kardeşim Əbülfəti. Əbülfət ara gedibdi. Axın Gevskidə əskerlikdə olubdur, oradan çağırıb aparıblar. Neçinci ildə? 1982-ci ildə, 83-də deyik. Vəliyev Əbülfət Vadiloğlu. Vəliyev Əbülfət Adiloğlu Arxangelskidə bizim Vadiloğlu, bizim Arxangelskidə çox yaxşı bir deməli ekibimiz var, könüllü dəstələrimiz var. Rusiyanın o belə deyək ən yaxşı bizim çalışan bütün hər yerdə çalışırlar. Bütün hər yerdə çalışırlar. Mən onların əməyini itirməyim. Rusiyanın bütün nöqtələrində könüllü üzvlərimiz var, bilirsiniz, amma Arxangelskidə çox böyük axtarışlarımız gedir. Artıq o axtarışlardan hətta ikisi də yekunlaşmaq üzrədir, əziz tamaşaçılar. Bunu sən axtarımda biləcəksiniz. Mən Qəbələdən gələn ailəni bura dəvət etmək istəyirəm. Buyurun, buyurun studiyaya. Ruhəngiz xanım gəldi mi? Ruhəngiz xanım, zəhmət olmasa, buyurun siz də studiyaya. O xanımla əlaqə qura biləcəyimiz Şahin? Gəlsin görün bura. Gülər adlı bir xanım gəlibdi bizə danışa. Mən 6 aylıq körpəmdən imtina etmək istəyirəm deyir. Xoşqədəm xanımla görüşmək istəyir. Xoşqədəm xanım canlı yayımdadır. Uşağı niyə atırsan? Ay sənə insan. Can. Hanı həyat yoldaşı? Bəs qaynanan, atan, anan? Ay Allah, neçə aylıqdır bu uşaq? 6 aylıq uşaq bu qədər zəif, bu qədər arıq. Deməkdir. Sən anasan, get yer süpür, ev süpür, qab yu. Bu qədər iş, yəni deyəndə də deyirlər ki, haradadır, xoş gedəm dedi belə. Uşağını saxlamaq üçün küçə süpürərsən. Küçə belə süpürə bilərsən. Bir iş yeri tapa bilmirsən mi bu körpəni? Sonra gəlib çıxıb burada beləncə deyənib uşaq axtarırsınız. Cənab-ı Hak buyurur ki, aclıq qorxusu ilə evlatlarınızı öldürməyin. Onların ruzusunu da sizin də ruzunuzu Cənab-ı Hak verər. Çətinlik ola bilər həyatda, amma o demək deyil ki, siz ondan imtina etməlisiniz. Onun baxışlarına baxın, anasına. Az olar, az yiyər, çox olar, çox yiyər.
yayılıb körpəsini hara qoyub işləsin bu xanım? Reallıq danışır. Ay xanım. Məndən imtinasız. Biz demirik imtina eləsin. Xayiş edirəm. Biz demirik imtina eləsin. Anası baxsın. Amma xanıma da bu qədər... Bir saniyə elə deyil. Elə deyil. Haqqına deyil. Siz səhvsiniz. Yaxşı. Bir dəqiqə xoş gedən. Aa, belə üzülsün. Qıraqdan baxana, qıraqdan baxana. Hər şey asan gəlir. Deyirsiniz ki, 6 aylıq uşağını hara qoyub getsin. Narınç xanım, sizin köməkçiniz də var, ananız da kömək eləyir. Düzdür. Gəlin biz hamımız fikirləşək ki, biz özümüz necəyik, ona da elə deyirik. Bunun da anası var, bunun da qaynanası var. Qaynana uşağa baxa bilmirsə, imkanı yoxdursa, gəlin getsin istəsə, qaynana da baxsın. Deməli, qaynananın oğlunun evladıdır da. Nəyə görə biz elə deyirik ki, belə? Demir hamı imtina eləyib məndə. Necə məni imtina edəni uşağından, övladından, oğlunun qızından, oğlundan, nəvəsindən imtina edən heç bir babaya, nəniyə, anaya, ataya salam verməyin əziz tamaşaçılar. Rica edirəm, xahiş edirəm sizdən. Öz doğmasından imtina edən... Mən inanmıram sənə imtina edən. Buyurun. Hazır, bəlkə də o gələcəyin naziridir. Bəlkə də... Gələcəyin alimidir. Alimidir. Bilirsiniz, belə sən görə fikirləşəydin, sən ailə qurmusan. Sonra bilirsən ki, evladın olacaq. Sən indi deyirsən ki, mən buna imtina edirəm. Siz onun gözlərinə baxın, anasına baxan gözlərinə. Mən sənə iş tapsam. Bax, belə eləyəm. Heç kəsə də, heç kəsə. Mən, baxın, heç bir uşaq evinə. Bəli, uşaq evləri əladır, gözəldir, şəraitlər, hər şey yaxşıdır. Ana ola ola uşaq evinə uşaq verilməməlidir. Əgər bir zəng edib desə ki, nə dadın? Gülər. İş veririk sənə, kömək edirik uşağına, baxacaqsan. Bəli. Onu da get, indi bunu uşağa... Uşaqlar məni sevir də. Sən də görəksən. Bu oğlan da... Gələydim, müraciət edəyəcəm. Ay, Allah, qızı atırı özlə, qızı atırı. Mən qız üçün ölürəm. Adı nədir? Adı nədir? Baxır mənə, bizim evdə baxan varsa... Uşaqların paltarından da gətirsinlər, Şahin. Maral, mənə baxırsansa, Arda ilə Arının 6 aylıq paltarlarından. Qoy, gəlsin hamısını. Sənə də iş, get sən indi uşağa yemək versinlər, kömək eləsin. Bir alın bu uşağı, qaldırın yuxarı, qoyun. Narahat olma. Sən uşağını atmayacaqsan, heç bir yeri də verməyəcəksin. Get otur sən. Dəşidə gələrəm, mənə. Ümid də gəlib deyirlər, hə? Ümid də artıq gəldi. O qadın da telefona bağlanmaq istəmir, əziz tamaşaçılar. Xəbəriniz olsun. Xəbəriniz olsun. Nə üçün bir ailənin demək olar ki, hissləri ilə oynayıb. Səbəbi nə? Bu qədər səbəbsiz qaça bilməz. Mənə elə gəlir, səhlənkarlıq da olub burada, valideyn səhlənkarlığı. Əgərlərə çıxmışsa, uşaq ona oxşamırdısa, qayıdıb gəlib deyirdi ki, bu uşaq mənə oxşamır. Deməyib axı. Təzə doğulmuş uşaq necə kiməsə bənzədə bilərsiniz ki? Bunları siz yaradınız. Ancaq dedi, Rövşən müəllim, çox maraqlı bir təklif verdi, çox doğru bir təklifdir. Mənə elə gəlir ki, birinci növbədə oradan yola çıxmaq lazımdır. Sizin imkan, çünki o bilirsiniz, o DNA testi də elə belə deyil. Çünki biz bunu ümid üçün etməyə cəhd etdik. Hətta bizim o sənaq daramda Andrey vardı. Erməni ailəsində böyüdülən Təbriz. Düzdür, mən imkan vermədim o ailə getsin, o qədər pulu ödəsin. Onu sənaq daram olaraq biz etdik. Yəni, heç bir... deməli, ailə Təbrizin qohum əqrabası heç bir DNA testinə pul fəlan ödəmədən onu sənaq daram özü etdi və yəni biz ona imkan vermədik. Niyə? Çünki o böyük bir pullardır. Sizin ona imkanınız olacaqmı ki, gedib o məzarı açıb, o deməli DNA testini etdirməyə, hətta bunun üçün mən istəyirsinizsə sizi klinikayla da yönləndirək. Siz gedin o klinikaya, baxaq görək ki, həqiqətən Ruhəngiz xanımın düşündüyü doğrudur mu? Amma yenə də siz deyirsiniz ki, Ümid mənim övladımdır. Ümid gəlibmi Şahin? Gəlibsə, bəlkə mən sponsorlar haqqında məlumatı oxuyum. Ona qədər Ümidi hazırlayın, Ümid gələcək studiyaya. Bu o Ümiddir ki, Ruhəngiz xanım deyir ki, mən hiss edirəm, mən anayam. Ümid mənim oğlumdur.
Ve ümit geldi mi? Ümit gelmeden önce hazırlanana kadar ben Qəbələdən gələr. Aa, Mirzə Hüseyni mən dəvət edim. Hicran xanım buradadır, çünki vaxtı yoxdur. Gəlin siz də xanım bura. Bizim dəyərli mütəxəssisimiz hepatit xəstəliyindən əziyyət çəkən onlarla insanı həyata qaytaran o gözəl xanım, Medera Hospitalının gözəl həkimi Hicran Xıdırova buradadır. Əziz tamaşaçılar, gəlsin studiya Hicran xanım, xoş gəlmisiniz. Sizə xüsusi mən əyləşin. Sizə xüsusi təşəkkürümü bildirirəm. Mirzə Hüseynlə bağlı da xəbərim var. Bugün çox təşəkkürüm. Vaxtı çox azdır. Dediyim kimi, Hicran xanımın bir dəqiqə vaxtı yoxdur. Yüzlərlə xəstələr var. Ukraynadan, Rusiyadan gələn yüzlərlə xəstəsi var. İnanın mənə ki, mən fəxr edirəm ki, sizdən xaricdən xəstələr gəlir. Xaricə qaçır bütün bizim xəstələrimiz. Deyirlər ki, gedib orada həkim tapacaq. Amma baxın, belə həkimlər var. Mirzə Hüseyn nə qədər həkimlərə getmişdi. Amma Hicran xanımın yanında o müalicəsini tapdı. Minnətdaram sizə. Necədir Mirzə Hüseynin mikrofonu götürün. Çox sağ olun, xoş gəlin xanım. Gözəl sözlər üçün sizi və sizin tamaşaçıları salamlayıram. Çox şükür Mirzə Hüseynin növbəti etapı bitdi. Və artıq 10 gündən çoxdur ki, qarın boşluğunda heç bir maya yığıntısı müşahidə olunmur. Özünü tam yaxşı hiss edib. Və ən əsası, ən gözəl xəbər odur ki, biz Mirzə Hüseynin virus əleyhinə müalicəsini başladıq, o bahalı müalicəni başladıq. O çox bahalı, bəli, o dərmanları özə bilirəm, birinci deməli dərmanların pulunu Hicran xanım verib. Hicran çox xanım, sağ Allah sağ sizə 5 qat artığını nəsib etsin. Çox sağ olun. Siz ki bu dərəcədə, bu ürəyə sahibsiniz, Allahın sizin ailənizi, özünüzü qorusun. Çox sağ olun, siklərlə bahəm. Birinci kursu biz artıq başladıq, dünəndən içməyə başladıq dərmanları və o qədər şanslıdır ki, əslində özünə də dedim 6-cı gündür, o qədər şanslısa Mirzə Hüseyn, çox mötəbər insanlar yardım etdilər 2-ci, 3-cü kurs müalicələrinə, birbaşa zəng etdilər ki, biz mən də, o insanlar, o mərhəmətli insanlar, bəli, əlində var, sıxıb belə saxlamır, insanlara yardım etmək istəyənlər var. Bəli. Çox təşəkkür edirəm sizə. Çox minnətdarım. Bəli, onlar da o edəcək və biz əminəm ki, sizin dediyiniz kimi efirdən onlara qonaq gedəcək. Mən hətta 6-cı gün Mirzə Hüseynə dedim ki, biz Xoşqədəm xanəsiyə papaq atacaq. İnşallah. Yəni hər şey çox şükür ki, yaxşı gedir. Min şükür ki, ikinci etapı başladınız yəni. Birinci etapı başladıq. Bəli. Digər dərmanlarımızın da yəni yardım bizdə problemi də ona edirlər. İnanırsınız mənə direktə nə qədər yazılar? Xüsusilə də Rusiyadan, Ukraynadan yazılar ki, Xoşqədəm xanım, həqiqətən mi bu xəstəliyin müalicəsi var? Həqiqətən mi Hicran xanım bu xəstəliyə? Yəni bu nə suallardır verirsiniz mənə? Hicran xanım, xahiş edirəm, siz cavab verin. Bəli, bilirsiniz, sadəcə Xoşqədəm xanım, problem ondadır ki, zamanında müraciət etmək lazımdır. Bəli. Yəni əgər qaraciyərin funksional göstəriciləri ilə bağlı, qaraciyərin struktur dəyişiklikləri ciddi baş verir, siroz yoxdursa, dekompensasiya, məsələn bilirsiniz, biz niyə bu qədər ləngidik Mirzə Hüseynin müalicəsində? Əslində biz artıq birinci kursu bitirməli idik. Çünki Mirzə Hüseyində bilirsiniz, dekompensator siroz var idi. Qarın boşunda 7 litrə qədər maye var idi. Onun təmizlənməsi, qaraciyərin bərpa olması bir xeyli zaman alır və xəstəni geriyə salır. Və inanın, bəzən xəstə ilə vəziyyətdə gəlir ki, bunları etmək mümkün olmur. Gerçəkdən. Xəstəyə deyirəm, mən virus negativ etdik. Amma qara ciyərdə gedən problemləri necə bərpa edəcəyik? Artıq çox gecikmişsiniz. Ona görə də vaxtında, yəni, baxın, Azərbaycanda şükür Allaha ki, hepatit xəstələrlə iş üzrə dövlət komissiyası fəaliyyət göstərir. Özəl klinikaya gəlmək imkanınız yoxdurmu? Tamam da dövlət xəstəxanalara müraciət edin. Bir yoxlanın, bir bilin siz probleminiz nədir. Amma artıq gec olanda siz, bəli, gec siz də pis vəziyyətdə qalırsınız həkimlərdə. Bu xanım müraciət edib bizə, nədir problemi? Mən keçən qarciyərim erişmişdim, nəfəs ala bilmirdim. Getdiniz, yoxlandınız? Getdim, yoxlandım. Nə dedilər? Dedi, gepatit var da sizin. C. Gepatit C. Getdiniz mi sonra müalicəyə? Yox, geçmədim. Elə yüngülləşdim, nəfəs ala bildim. Sonra dedik, gedərsən hansısa indi həkim istəyirsən, gedərsən, yəni müalicə zad yazan. Mənə yazırlar, hər kəs deyir ki, necədir. Deməli, Hicran xanımın heç bir pul götürmədən qəbulu, pulsuzdur. Gedirsiniz Medera Hospitalına, orada artıq, mən buradan da müraciət edirəm bizim dəyərli Medera Hospitalının rəhbərinə ki, orada bilirəm, endirimlər də edəcəklər. Bu insanlara yardım edək, kömək edək onlara, bizə danış olaraq.
Xoşqədəm olaraq mən sizdən xahiş edirəm ki, kömək edəsiniz. Məndə indi gepatit var, amma o siroza çevrilirdi. Gəlsin yanınıza. Amma sizin o zaten tənəffüs almada problemləriniz falan yəqin ki, qarın boşluğuna maya yığılmış, o ilə bağlıymış. Maya yığılmış. Bəs niyə tənəffüsünüzdə çətinlik var idi? Yəni o qaraciyərinizlə necə əlaqələndirdilər ki onu? Böyümüşdüm, ölçülərim böyümüşdü qaraciyərinizi. Serot yazınızın nə yasasın? Onda bunu çox müzakirə etmək. Bu xanım gələr, sabahları gedirsiniz, Hicran xanımın, belə deyək, yenə deyirəm, qəbul. Bütün analizlər, sənətləriniz var, onları da gətirin zəhmət olmasa, yaxşı mı? Hicran xanımın o qədər vaxtı azdı ki, mən başa düşürəm. Amma yenə deyirəm, Hicran xanım çox gözəl vurğuladı. Belə bir təhlükə varsa gözləməyin dərhal və dərhal çox gözəl də yol göstərdi sizə Hicran xanım ki, haralara getmək lazımdır, yoxlamadan keçmək lazımdır və bir də ki, təbii ki, bizim Azərbaycanımızın gözəl həkimlərini görəndə sevinirəm ki, ay Allah, xaricə getməyə, Allah kimsəni xəst eləməsin, heç kimi həkimlərə mehtac etməsin, xəstəxanalara getməsin, amma təbii ki, öz həkimlərimiz profesional, peşəkar olanda, əgər Rusiyadan bugün Hicran xanım üçün gəlib müalicə üçün müraciət edirlərsə, mən niyə fəxr etməyim bu qadınla? Alqışlayaq. Başqa nə? Siz sağ olun ki, Xoşqədəm xanım, bizə bu imkanı, şəraiti yaratdınız. O qədər insan müayinə etdik, biz statistika apardıq, bəli, çox təşəkkür edir. Nə qədər peyvəntləmə apardıq gepatit B ilə bağlı. Bundan sonra, bax, bəli, yəni, bax, xahiş edirəm, onu edin. Yəni, heç olmasa, özündə gepatit olan valideynlər evladlarının yoxlanmasına aparsınlar. Onları bir kontroldan keçirsinlər ki, peyvəntlər mütləq olmalıdır. Yəni, bu şeylərlə biz bu xəstəliyi azalda bilərsə, niyə etməyək bunu? Və burada siz çox təşəkkür edirəm ki, bu aksiyada siz varsınız, Hicran xanım. Sizin kimi dəyərli bir peşəkar, Medera Hospitalında peşəkar bir həkimlə çalışmaq mənim üçün xoşdur. Minnətdaram, sizdən üzr istəyirəm. Vaxtınızı çox aldım. Bilirəm ki, sizi orada xəstələr gözləyir. Düz bir saatdır Hicran xanım buradadır. Çox təşəkkür edirəm Hicran xanım. Mirzə Hüseyin üçün gələcəm. Və Gürdanə ilə bağlı xəbər var mənə deyirlər. Sumqayıtdan bir nəfər zəng gəlibdi. Xoş gördük sizi. Buyurun. Salam, xoş gələn xanım. Salam, xoş gördük. Kim ilə danışıram? Mənim adım Nazəttindir. Nazəttin bəy, xoş gördük. Gürdanə ilə bağlı xəbəriniz var deyirsiniz. Xanım, 25 gün bundan öncə, 25 gün. Mən Sumqayıtda dayanmışdım, Qalxaz bazarın yanında. Bəli. Gürdanəyə yəni baxıram mı siz verirək? Ona oxşar eyni ilə. Eyni ilə həmin bir də fasonda malus nöcə ki, dəlində uzun. Taksidən düşdüyü bir şəxsdən, zaman olan yanında. Girdilər binanın arasına. Düşdülər, yəni şübhəli şimdə, yəni baxıram ki, verir, üstə düşür. Bu Sumqayıtda deməli, siz Sumqayıtda görmüsünüz də? Bəli, bəli, Kalxoz bazarının yanında. Tağıyeva Gürdanə Vagif qızım. O zaman deməli bunlar Sumqayıtda. Dəqiq Güldanə idi. Yəni dəqiq bu şəkildəki qız. Yəni mən baxıram deyir şey. Yəni həmin qız idi. Eyni illə ki, maşından düşəndə çox şübhəli idilər. Yəni belə qaçaraqda düşdür, qaçdılar ki, girsinlər nə arasına. Yəni bir nəzər ki, baxdım bana ki, yəni bunlar şübhəlilər, mufillər. Aydındır, bizim əməkdaşlarımız sizinlə əlaqə saxlayacaqdılar. Tağıyeva Güldanə Vagif qızı axtarılır. Ekrana şəkillər gəlsin Şahin, mən xahiş edirəm. Şəkillər gəlsin, digər itkinlərimizlə bağlı. Şahbazov İdrak Gülseynoğlu Moskvada itkin düşübdü. Verdiyeva Humay Səhrəddin qızı axtarılır. 2009-cu ildə itkin düşüb, anası studiyamızdadır. İbrahim Fərzəliyev Həsənoğlu axtarılır. Yevlaqda itkin düşüb. Cəfərova Səyidə Fərhad qızı axtarılır. Əliyev Xəlil Əlioğlu axtarılır. Ucarda falçı kimi, baxıcı kimi tanınır Xəlil. Həsənov Elşad İqbaloğlu axtarılır. Rəsulov Araz Qismətoğlu axtarılır. Muradov Kirət Şahabbasoğlu axtarılır. Ağayeva Təranə Polat qızı axtarılır. İsayeva Nişanə Abbas qızı axtarılır. Bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, əziz tamaşaçılar, qaynar xəttimizi görürsünüz. Bizimlə əlaqə saxlayın və xanım, Qəbələdən gəlmişsiniz. Hı. Nə ilə bağlı gəlmişsiniz? Bizim qızımızı öldürdük, yoldaşı öldürdük. Yoldaşı qızınızı öldürüb. Məlumatları mən istəyirəm, Şahin. Ondan sonra uşaqları biz görə bilməmişik. Hiç məlumatımız da yox. Bir kətdə yaşayır, amma məlumatımız yoxdur uşaqlardan. Bu, oktyabr ayında baş verən hadisə idi. Bütün gündəmi, belə deyək, zəbt elədi. Həyat yoldaşı öz
xanımını öldürmüşdür. Bəli. 30 ve manşetler gelsin. Ha, Qəbələdə er 3 uşaq anası olan arvadını boğaraq öldürübdü. Bu hemen hadisə idi de. Bu hemen hadisə. İndi sizi bizə danışa gətirən səbəblər. Biz uşaqları görə bilmirik. Biz məlumat ala bilmirik heç nədən, heç. Yəni uşaqları öldürən kişi də qalıbdı. Bəli, o ayı. O günlər o ayı. Yəni 3 uşağın gözünün qabağında öldürüb uşaq, 3 uşağın gözünün qabağında öldürüb. Uşaqlar həmin otaqda qalır bir yerdə. Bu uşaqlara heç bir psixi yardım. Onlar hər gün kabus yaşayır. Onlara hər... Bir saniye, uşaqların neçə yaşı var? 6 yaşı. 5'di. 5'di. 8 aydır. En balaca uşaq budur. Bəli. Onlar hər detal orada analarını xatırlar. Hər gün onlar ağzından kabus yaşayır. Heç bir hüquq... Bir saniye, özür istəyirəm. Ne bilmirik, hiç bilmirik olan sifətini onunla gördük o. Son zamanlarda kadınları vurmaq, öldürmək. Bir dəqiqə Şəfiqə xanım, üzr istəyirəm hadisədən şey yayınmayaq. Deməli, uşaqlar elə o vaxtdan üstündən neçə ay keçib hələ uşaqları görməmişsiniz? Görməmişik, xeyr. Yaxşı, bəs bir gedib uşaqları verin, baxaq, eləyək. Demişik. Nə deyib? Qayılmış şöbəsinə getmişik. Biz ora, təbii ki biz ora gedənməliyik o evə. Ancaq qayılmış şöbəsinə dəxilənə müzakirə istəyirəmişik. Ailə uşaq komitəsinə müraciət etmişik. Hətta oradan bir nəfər gəldi, Asim müəllim deyən bir nəfər yəni. Çox hörmətli bir oğlan idi. Gəldi. Məndən soruşdu ki, sən bu uşaqları istəyirsən? Dedim, bəli, dedi, bəli. Afərin. Mən səndən bunu gözləyirdim. Ancaq sonradan zəng edirəm. Bəs nə oldu? Uşaqları bizə verdi, heç göstərmirlər. Dedi rəhbərliyə mən müraciət edirəm sizə. Yəni ondan heç bir şey yoxdur yəni. İndi siz istəyirsiniz uşaqları görmək yoxsa uşaqları almaq o ailədən? Almaq istəyirəm, almaq. İstəyir uşaqları, çünki orada bu qatil yuvasıdır, orada yəni uşaqları... Yox, gəlin belə eləyək, düzdür. Qadın öldürülübdür, cəzasını almalıdır, o ayrı bir məsələdir. Bəli. Amma siz orada digər yaşayanlar üçün bu fikri ifadə edə bilməzsiniz. Yəni uşaqlar o evdə öldürülür. Aydındır, məncə də, yəni bu doğru. Orada, orada yatırlar onlar, orada yaşayırlar. Yəni 6 yaşında uşaq hər halda indi anasını bir nəyəsə xatırlayır, körə çıxanda onun bir nəyəsə bir beşini mi? Siz bir vəkil tutub bu məsələ ilə bağlı hüquq mühafizə orqanlarına, məhkəməyə ən azından müraciət etdinizmi? Xanım, biz hara getdik, bizə deyirlər ki, bu, yəni bu oğlanın məhkəməsi olacaq, orada o məhkəmə nə desə, o uşaqlar hara desə ora gedir. Oğlanın məhkəməsi olacaq, oğlana cəza verəcək, onun uşaqlara nadiyyəti var. Deyirlər, məhkəmə olacaqdı, onda aydınlaşdı hər şey. Uşaqlar məni ilə gəlir ki, dərhal alınmalı idi o ailələr. Təbii, bizə elə dedilər, qayınlıqdan gəldilər, dedilər, biz də qol çəkdik kağızlara ki, istəyirik. Sonra səs çıxmadı, hara getdiksə... Siz ərzə ilə müraciət eləmişdiniz? Ərzə ilə, xeyr, ərzə ilə müraciət eləməyəndən sonra zorla gətirib sizə uşaq verməyəcəklər. Şəhzə xanım, o ailə komitəsindən, o... Qeyrimiş şöbəsinə, biz onlara müraciət elədik, dedi ki, belə belə də bu uşaqlar bizə bir istəyirik. Onlar dedi ki, baxarıq, araşdırarıq. Siz ərzə ilə məhkəməyə müraciət eləməliydiniz və uşaqları öz himayəyinizi qəyyumluğunuza götürməliydiniz. Daha doğrusu qəyyumluğa götürməliydiniz, ona görə ki, balacadılar onlar. 14 yaşına kimi qəyyumluqdur, 14 yaşından yuxarı himayəçilikdir. Əslində onun atalıq hüququ ləğv olunmalıdır. Azərbaycan Respublikası Ailə Məcəlləsinin 64-cü maddəsində deyilir ki, valideynlərdən biri digərinə qəsdən edilən cinayət törədərsə, digər valideyn valideynin hüquna məhrum olunur. O kişi valideynin hüquna məhrum olunmalıdır. Və uşaqlar da alınıb verilməlidir sizə. Bunları maarifləndirən olunur. O ailənin telefon nömrəsi var mı sizdə? Bizim ekspertlərimizə bugün nəsə olubdu mən belə başa düşürəm. Yəni hadisələr belə cəydi, belə sakitlik yaranıbdı danışmaq istəyən bizdə yoxdur. Yox, onların nömrəsi bizdə. Nömrələri yoxdur? Yox, yox. Bizim əməkdaşlarımızdan əlaqə saxlanılsın qarşı tərəflə, mən çox istəyirəm ki, onlar da burada olsun. Siz qəti qərarınız ki, uşaqlar onların əlindən alınmalıdır. Bəli, bəli. Mikrofonu... Biz qərara deyəndə birinci gündən biz uşaqları istəyirik. Birinci gündən biz istəyirik. Çünki bizim balamız 3 uşağın qurbanı. Niyə öldürübdü onu? Üç demirlər, səbəbi də deyə bilmirlər. Bir kətdə yaşayır. Kızla oğlanın arasında neçə yaş fərqi var idi? 7 yaş. 7 yaş. Öz uşaqları ümumiyyətlə 3 yaşından sonra hər şeyi xatırlayır.
Yəni uşaqların hər böyük iki uşağın yaşı artıq o hadisələri biləcək yaşdadır. Onların heç bir vicdanı yoxdur. Ən azı bir barışıq, bir münasibət. Onlar nənə babası ilə bir istilik görməlidirlər. Uşaqların bir mənalı ən azı... Nəyə barışıq? Hansı barışıqdan söhbət edir? Barışıq olmağa daha məqsəd olur. Heç barışıq da lazım deyil. Əgər istəmirlər, uşaqları kişi tərəfdən alıb vermək lazımdır bu tərəfə. Amma uşaqların bir mənalı nəyi bilməlidir? Uşaq nəyi bilməlidir ki? Siz Şəfqət xanım qulaq asa bilirsiniz əmanət olmaz. Siz deyirsiniz ki barışıq olmalıdır. Azından barışıq olmalıdır. Tamam olmalıydı bu günə qədər. 4 ayına qədər olmalıydı. Uşaqlar orada qala bilməz. Mən başa düşürəm uşaqlar qala bilməz. Dərhal uşaqlar alınmalıydı, verilməliydi bu birisi tərəfə. Heç bu birisi tərəfə verilməsə də alınmalıydı uşaq o ailənin əlindən alınmalıydı. Əgər alınma, Xoşqədəm xanım, əgər uşağa baxan varsa niyə dövlətə verilməlidir? Bu məsələdə vətəndaşları məlumatlandırmalıydı. İlk başdan. Və bu gün artıq təəssüf ki, vaxt keçibdir və uşaqlar psixoloji zərbələrini alıblar. Mən belə hesab edirəm ki, niyə görə bu qədər vaxtı gözləyirsiniz? Niyə görə? Məhkəməni gözləyirmişlər. Məhkəməni niyə gözləyirsiniz? O cəzasını alacaq uşaqlar. Sizin özünüz də addımlarınız. Niyə gözləyirsiniz bu qədər? Məhkəmə nə cəza verdi onlara? Yox, məhkəmə gedir. Şəhərdə hələ gedir. Bəli, məhkəmə gedir. Amma məsələ bundadır ki, uşaqların məhkəməyə heç bir aidiyyatı yoxdur. Uşaqların məhkəməyə heç bir aidiyyatı yoxdur. Yəni uşaqlar dərhal alınmalıdır. Məhkəmə gedə gedə bir işlə bilmər. Oğlan da deyirlər, dəli olub, məşrağacadır burada. Yox, bir dəqiqə, yəni biz bu dəqiqə hal-hazırda uşaqların məsələsini müzakirə edirik. Uşaqların. O uşaqlara heç olmasa bir psixi yardım, yəni göstərilməlidir ən azından. Bir dəqiqə olmuşdu. Bəli, bəli, bəli. Uşaqların gecə. Aparın uşaqların uşağı da danışdırıblar, böyük qızı. Böyük qızı danışdırıblar, aparıb. 6 yaşlı uşağı danışdırıblar, ana, atan, ana öldürəndə sən gördün, o sualı veriblər, uşağı biz eşitmişik onu. Uşaq da deyib ki, uşaq birinci də deyibdi ki, dalaşırdılar, su tökdülər. Sonra deyir, mən gözümü yummuşdum. Gör, necə təsir, gör, nə qədər uşağa buyurun. İcazə göstərdiniz. Bu hadisədən sonra siz nəvələrinizi görmüşsünüz? Yox, görməmişəm. Yəni, heç cür görməmişsiniz? Müraciət eləmişik, görsəm. Yəni, bu, mən bir şey anlamıram ki, qəyyumluq şöbəsinə siz müraciət etdiyiniz halda, nəyə görə, özdə bu səskül yaratdı Respublikada bəli, bahsə, çox böyük manşetlər idi. Mətbuatda geniş yazıldı, bəli. Və nəyə görə qəyyumluq şöbəsi mənə o sual maraqlandırır ki, bu vətəndaşlara ən azından nəvələrini görmək üçün şərait yaratmayıblar. Və müəyyən marifləndirmə işləri aparmırlar. Bu, onların bir lavasıda borcudur. Mən onlara müraciət edəndə, onların son sözü belə oldu ki, qayrılmış şöbəsində. Orada anar müəllim deyəm, mən təbirində oldum. Dedi ki, biz dedi, orayla əlaqə saxlayırıq. Deyirlər ki, uşaqların orada vəziyyəti yaxşıdır. Yəni, yerli icra hakimiyyəti bizə malumat verir ki, nümayəndə. Orada uşaqların vəziyyəti yaxşıdır. Dedim, yaxşı, uşaqların vəziyyəti yaxşıdır, pisdir, mən bilməm. Amma bax, onlar mənim də nəvəmdir, mən də görməyəm. Yəqin onlar müraciət eləyiblər ki, baba, nənə ki, uşaqların sizlə qalsın. Ona görə də gəlib yoxlayıblar. Siz müraciət eləməmsiniz. Biz də qəyyumluğa gedirik. Gücümüz ora çatıb, valla. Siz qapısına gedirsiniz. Deyirsinizmi ki, biz nəvəmi görmək istəyirəm, nə deyirlər sizə, vermir? Onların qapısına. Etmişsinizmi uşaqları görmək? Mən sizə qoy, bir söz deyim. Mən deməli, bizim küçənin başında o oğlanın atası, öldürənin atası gəlib maşın saxlayıb. Mənim oğlum da 40-a bazarlıq eləməyə gedir, yəni 40 mərasiminə də. Oradan keçən zaman onlar o arasında bir nəsə düşüb, o oğlan, deməli onların arasında bir mərasim düşüb, nəsə o dalaşan kimi olublar, bəli. İndi mənim oğluma 127-ci Bilirsiniz necədir? Bu çətindir, əlbəttə ki. Nə mənada çətindir? Burada ölüm hadisəsi var. Gənc bir qız ölüb, düzdür. Biz hamımız deyirik, barışıq olsun, nə olsa, amma özümüzü bir anlıq onların yerinə qoyaq o hissləri. Hər iki tərəfin keçirdiyi hissləri. Gəlin bunu nəzərə alaq. Ona görə biraz çətindir, sizin durumunuz çətindir. Amma bütün mənalarda, bütün nədən danışsaq da söhbət uşaqlardan gedirsə, uşaqlar, mən yenə deyirəm, anında o ailədən alınmalıdır. Mən özüm məhəttəl qalmışam ki, necə olubdur ki, hələ də uşaqlar oradadır və sizin vəkiliniz varmı? Yoxdur, bizim vəkilimiz yoxdur. Bəs niyə sizin vəkiliniz yoxdur? Bəs niyə bir vəkil, yəni... Bunlar, deməli qızları öldürüləndə bulardı.
Qorxan da bunlardır. Əzilən də bunlardır. Bunlar o tərəfdən qorxurlar. Niyə qorxurlar? Qorxurlar getmirlər. Heç nəyə getmirlər. Yox, əvvəl Şəfqə xan vəkili, bəlkə biz götürək bu məsələni özlərimizə. Bir araşdıraq. Münasibətdən səhvləşdirmişsiniz. Yəni, aqsaqqallar var, ağbisəklər var. Şur ortaya problemi həll eləyir. Sənan mənim, demək ki, asan... Deməli, öldürülən tərəf getsin, desin, mən münasibət üzərməyəm. Yox, o tərəfin aqsaqqalı. Birincisi, öldürən tərəf gəlməlidir bunun ayağına. Hər şeyi rəsmiləşdirmək. Buna deməlidir ki, bağışda, üzr istəyirəm, üzr haqlıq eləyəm. Bəli, söz göndərilə göndərilə. Bunlar qalıblara vara. Qızı ilə mənim oğlu, yavə ilə, bayisi ilə öldürən atası, yavə ilə mənim oğlu, bu bizi öldürüb dərs vuranlar. Yəni... Qarşı tərəf agresivdir. Mənə gəlir ki, bu yani, da məsələ. Yəni, öldürən də onlar, agresiv də onlar və əzilən də bu ailə. Ortada düşmənçiliyi var. Ortada düşmənçiliyi var. Onda siz gedib müraciət edirsiniz, gözləyirsiniz, bir ay keçir, görək nə olacaq buna. Siz hər gün bu işin üstündən düşməlisiniz. Yəni, onlarda bir axsaqqal olsa. Belə şey olmaz. Deməli, belə, gəlin belə eləyək. Mən qarşı tərəfdən çox istəyirəm ki, əlaqə quraq biz. Əgər mümkünsə bizə baxırsa, qarşı tərəf bizə baxırsa, xahiş edirəm ki, bizimlə əlaqə yaratsınlar. Və vəkilə ehtiyac var. Bu ailənin vəkilə ehtiyacı var. Bu ailənin vəkilə ehtiyacı var. Ona görə mən Şəfqə xanım, yenə də sizdən xahiş edirəm, rica edirəm ki, biz verilişdən də sonra siz yaxınlaşın. Biz bir baxaq nədir, nə deyil. Sabah yenə də bu məsələnin üzərinə qayıdacağıq biz. Sabah bu məsələnin üzərinə qayıdacağıq. Ümid, Ümid gəldi. Hazırdır Ümid Şahin, hazırsın. Şam iyi gəldi, tam yandırırlar. Şahin, necə? Onda o zaman sponsorlarımızla bağlı tez məlumatlar. Onda mən, sizdə nədir problem? 41-45-ci ildə kimisi axtarırsınız. Axtarıram. Mərbə bax, itkin düşmür. Adın soyadın deyil. Qardaşım Həsən Fezi Mirzəxan oğlu. Ay Allah sənə kömək olsun. Bellər, indi... Bax, şöqdürmək, mənim 85 yaşım var, indi yaşayıram. Bizim nəsil çox yaşayır. Adın soyadın deyil. Həsən Fezi Mirzəxan oğlu. Həsən Fevzi Mirzəxan oğlu. Fezi, bəli. Fezi. Bizim əməkdaşlarımıza vermişsiniz? Mənəm, bu mənəm. Yox, əməkdaşlarımıza vermişsiniz mi bu məlumatları? Vermişdim, iki dəfə. Deməli, axtarış gedir. Deməli, axtarış gedir. Mən Narınç Psixologiya Mərkəzində, o uşaq buradadır mı? Uşaq gəlsin bura. Gəlsin, əgər buradadırsa gəlsin. Xahiş edirəm, bizim vaxtımız. Amma Ümid dedilər gəlib, hə? Ümid keçirək, uşaq gecikir, nə isə. Reklam arasında Narınç xanım. Dane ilə bağlı zənglər dayanmır, əziz tamaşaçılar. Şəkli ekrana gəlsin, Güldanənin. Güldanənin Tayyiba, Güldanə Bayqit qızını sonuncu dəfə 25 gün öncə Sumqayıtda görmələri ilə bağlı artıq tamaşaçılardan zəng edənlər var. Güldanə ilə bağlı xəbəri olanlar, bilənlər bizimlə əlaqə saxlayın. Və bu arada əziz tamaşaçılar, sabah Cahid doktor bizim studiyamızda olacaqdır. Çoxlu zənglər gəlib onunla bağlı. Yenə də sabah bayram mart ayı ilə bağlı çox böyük bir deməli bizə müraciət edən insanlar var. Onları mən dedim özü çərşənbədir sabah indidən. Mən elan edeyim, onunla bağlı xahiş etmişik. Bizim bir nömrəli göz həkimimiz, ürəyimiz, canımız Cahid doktor burada olacaqdır. Və qız burada idi, Narınç xanım üçün gələn neçə dəqiqəmiz var? Öncə mən bilim vaxtımız, çünki ümidi dəvət edirəm. Sabah burada olun, xahiş edirəm, sabah burada olun. Ümid. Ümid gəlibdir artıq, gəlsin bura. Bir dəqiqə xahiş edirəm bizim rejissordan Ümidin üzüyünə baxmalıdır bu qadın. Ümid görsənməsin, üzü görsənməsin və açaq üzün. Necə? Siz haradan bilirsiniz olduğu? Çünki mən o biri Aysuna çox oxşuyorum. Aysuna çox oxşuyorum. Şəkilini göstərərəm sizə. Çox. Yenə də bir armalı yardım. Siz o qədər oxşuyorum. Bir dəqiqə, tamaşaçılara sarı gəl biz baxaq. Ümid görsənməsin yenə. Oxşarlıq var mı? Var, hə?
biz rejissordan xahiş edək, tamaşaçıların danışanlarını mümkünsə göstərək. Atası buradadır. Mənim bir ildir gözüm axtarım. Siz de inanırsınız ki, Ümit sizin uşağınız. Çok inanırım, Xoşedam hanım. Çok oxşuyur. Ümit, sen ne düşünürsen? İnan valla, kalmışam böyle. Sen rayondan gelmişsin. Bildiğime göre ne məlumatlar öğrendin öz ailenle bağlı? Ailemle bağlı elə bir anamın anası Dərnəqildə kaldığını öğrenmiştim. Oradan keçib, atam isə Mərdəkanda onun Şəbazan arxa tərəfində deyirlər qalırlar. Güya orada qalıbdılar. Sənin bəli. Doğma valideynləri. Bəli, bəli. Adlarını öyrənə bilmədin. Atamın adını öyrənmişəm. Nədir atanın? Zakirdir. Zakir usta. Atanın adı. Usta olubdu. Ev ustası. Ev ustası olubdu. Zakir atanın adı və bəli. Şuşa bazarın yanında yaşayır. Belə bir deyirlər Mərdəkəndə köhnə polis bölməsinin arxa məhəlləsinin iki məhəllə oyun orada qalır. Elə deyiblər. Bəli. Ümit, ne vaxt sen doğulmuşsan? Valla, deyip bilmiyorum. Sənətlerinde necədir? Sənətlerde öyle bir yıl, fevran 20-si 2000-ci ildə yazılıb. Bugün doğum günündür, hə? Ay Allah, bugün doğum günüdür Ümit'in. 17 yaşın olur, hə Ümit? Ay, bizim əməkdaşlarımız hətta sizi. Ama istiyorsan çıxara da bilirsen, taxa da bilirsen. Biz sənə görə üzün görsənəcək ama, Ümit. Deyiş. Bugün 17 yaş olur ez tamaşaçılar. 17 yaş olur, anasını atasını aktarır. Ruhengiz hanım iddia edir ki o benim oğlumdu ama tabii ki DNA testi var. Biz deyebilmərik. Biz deyebilmərik. Ümit 17 yaş ama arzu tut. Sonra soruşacağım o arzun nedir. Sağ olsun, ben bizim emektaşlarımızı alkışlayıram. Bize danışın kollektivini ki İnanın mən ki, mən burada bildim, Ümid'in doğum günüdür. Yoxsa Nigar xanımı da dəvət edərdim bura. Amma bizim əməkdaşlarımız Ümidə ki, bu sürprizi eləyiblər. Minnətdaram sizə, mənim dəyərli komandam. Nə yaxşı ki, siz bax belə mərhəmətlisiniz, belə şeyləri düşünürsünüz. Ümid, bəlkə də bugün çox sevindin, gözləmirdin də, hə? Ad günü olsun sənə. Bəli, bəli. 17 yaşını bizimlə keçirdik. Bəli, həm biraz həyəcanlı, həm də gözlənin yanında. Belə oldu. Bilsən mən hədiyə də alardım sənə. Üfürək ama arzu tut ha. Sonra soruşacağım arzunu. Buyur. Ümit. Ne arzu tuttun? Arzu tuttum ki Allah Teala hiçbir uşağı anasız atasız koymasın. Ne de onlara çok görmesin. Canım benim, senin üreğine kurban olaram ben, büyük üreğine kurban olaram, özüm için yok. Sen bütün atılan balaca balalar için düşündün, sen ne kadar büyük üreğe sahipsen, sen ne kadar güzel bir üreğe sahipsen, Allah'ım senin bundan sonraki hayatını ışıklı etsin. Bundan sonraki hayatın ya Rabbim, bundan sonraki hayatı bunun güzel olsun. Kesek de tortu da kesek de yapır. Mən görsən də hər yerdə deyirəm ki, mən də mənlə bərabər, mənlə bərabər.
Gel bere götüreceğim Gümüş. Ben de verim de. Ben senin anan oğlum bugün. Bugün senin anan oğlum. Ama o Hindistan'ım da değil ki o benim evladımdı. Keçin eylesin. Keç oradan. Şahı var. Bunu götürün. Biraz sonra Ümit'le devam eder yotakta. Ümit eyleş orada. Ümit, benim için çok maraqlıdır. Ümit ne hissedir? Ben o sualı biraz önce verdim sana. Heyecanlıyam dedim. Ruhengiz Hanım çok iddialıdır ki o benimdir. Ben derim ki DNA testi olsun. Sen nece? Ben de istemiyorum. Böyle devletimiz sağ olsun her şey var, şeraitimiz. Gedeyin Allah'ın izniyle. Hele hele onların evlendiyse lafış yakışı. Onların gözün yaşı kurusun peki. Gözünün yaşı kurusun. Ruhengiz Hanım için, Ümit için yeni bir yola çıkırıq ey tamaşaçılar. Çok maraqlıdır. Ruhengiz Hanım'ın dedikleri doğrudur mu? Onun evladı həqiqətən mi dəyişdirilibdi? Çok maraqlıdır benim için. Benim öz düşüncelerim var, ben bunu demeyeceğim. Ama her halda danışmaq lazımdır. Güldanənin anası. Sumqayıtda bir nəfər də zəng etdi. O da həqiqətən də eynən Güldanəyə oxşar. İki həftə bundan öncə Tağıyeva Güldanə Vagif qızını görmələri ilə bağlı iddia edir. Deyir ki, mənim gördüyüm qız Güldanə idi. Çox maraqlıdır. Bir tərəf deyir ki, Güldanə özünü kanala atıb intihar edib. Bir çox sinif yoldaşları deyir ki, son günlər itmədən öncə Güldanə deyirdi ki, mən intihar edəcəm, atam məni məktəbdən çıxarmaq istəyir. Başqa bir tərəf də Güldanənin sağ olduğunu deyir. Güldanə sağdımı, həyatdadımı, biləcəksiniz əziz tamaşaçılar, sevdiklərinizi qoruyun, sabah yenidən görüşmək ümidiyle.